mühafizə zolaqlarında tikilən evlərə mülkiyyət hüququnun verilməsi mümkün deyil. Xəbər zamanı xəbər verir ki, bu barədə hüququmuz var verilişinin qonağı Vəkillər Kollegiyasının üzvü İlhamə Həsənova danışıb. O qeyd edib ki, ucuz ev axtarışında olan insanlar evlərin sonradan sənədləşdiriləcəyi ilə bağlı vədlərə inanaraq torpaq və ya ev alır. Bu ərazilərdə vətəndaşlar əsasən torpaq və ev alqı-satqısı ilə məşğul olan vasitəçilərin günahı ucubatından belə problemi ilə üzləşirlər. Ancaq unutmamaq lazımdır ki, bu onlar üçün hüquqi məsuliyyət yaratmaqla yanaşı, özlərinin təhlükəsizliyi üçün də böyük təhdiddir. Yəni, mühafizə zolaqlarında həm atmosfer və ətraf mühit çirklənmiş olur, həm də bu və ya digər formada həyat və sağlamlıq üçün təhlükə mövcuddur. Həmçinin bu evlərə mülkiyyət hüququnun tanınması yalnız o halda mümkün ola bilər ki, kəmərlərin və xətlərin yerinin dəyişməsi və s. səbəblərə görə həmin ərazi artıq mühafizə zolağına aid olmasın. Vəkil bildirib ki, mühafizə zolaqlarında olmayan digər ərazilərdə isə evlərin sənədləşdirilməsinin müvafiq hüquqi yolları mövcuddur və vətəndaşlar bələdiyyələrə, icra hakimiyyətlərinə, müvafiq qurumlara və zərurət yaranarsa məhkəməyə müraciət edərək evlərinin sənədləşdirilməsinə nail ola bilərlər.